Bugün Novruz bayramı ərəfəsində Şəmkirdə Heydər Əliyev Fondunun təşəbbüsü ilə rayon icra hakimiyyəti tərəfindən iki şəhid ailəsinə ev verilir. Belə ki, Şəmkir şəhər Nəriman Nərimanov küçəsində yerləşən 4 mərtəbəli yaşayış binasından bütün məişət təminatları ilə təmin edilmiş tam təmirli 3 otaqlı mənzil şəhid Alməmmədov Emin Akif oğlunun ailəsinə, 4 otaqlı mənzil isə şəhid Zamanov Mətləb Nizami oğlunun ailəsinə təqdim edilib. Hər zaman dövlət başçımızın qayğısı ilə əhatə olunan şəhid ailələrinə yeni evlərin verilməsi mərasimində Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov da iştirak edib. İcra başçısı bildirib ki, hər bir şəhid ailəsi qəhrəmanlarımızın bizlərə əmanətidir. Hər kəs bu əmanətə hörmət etməyi, qayğı göstərməyi bacarmalıdır. Bizlərə ən mükəmməl örnək dövlət başçısı cənab İlham Əliyev və Nəcib təşəbbüsləri ilə qəlbləri fəth etmiş birinci xanım Mehriban Əliyevadır. Birinci vitse-prezidentin uğurla reallaşdırdığı möhtəşəm xeyriyyəçilik missiyası onu milyonların sevilmesine çevirib və bu əməllər Azərbaycan qadınının humanizm, mərhəmət kimi dəyərlərə malik olduğunu növbəti dəfə nümayiş etdirir. Mən atamla fəxr edirəm. Atam bizə baxıb çox sevinir. Ruhu da şad olsun, məkanı kəndinə dolsun. Günkü günü mətləfim ruhu şaddır. Mətləfimlə qurur duyuram. Evi bizə verdiyinə görə mən və eləcə də mətləfin balaları cənab prezidentə təşəkkür edirik. Girən kimi də dedim ki, bu evi ata bizə alıbdı. Atan ruhu hər zaman bizimlədir. O bizimlədir, o şəhidlər ölməz. Başda prezidentimizə, Mehriban xanıma hamısına öz təşəkkürümü bildirirəm. Mənim balalarım evlə təmin elədilər. Fikirləşməzdim ki, belə bir olar. Axıma gəlməzdi ki. Eminə bugünkü gündə gözəl bir hədiyə verilsin Eminin balalarına. Bu saat balalarım sevinir ki, atam bizə ev alıb. Atalarına qismət olmayıb, balalarına qismət oldu. Atası bu arzu ilə yaşayıb ki, evim olsun.